videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bulgaristan mətbuatı Ukraynanın Türkiyə ilə əməkdaşlıq edərək Rusiyaya qarşı hava üstünlüyünü puallarla kompensasiya etməyə çalışdığını yazıb. Telegraf.com xəbər verir ki, Ukrayna və Rusiya arasında son həftələrdə gərginliyin artdığına diqqət çəkən Bulgaristan mətbuatı bu iki ölkənin hərbi müdafiəsini müqayisə edib. Ukrayna ordusunun cəbhəyə 200-250 mindən çox nizami hərbçi çıxardığı bildirilən xəbərdə Rusiyanın Ukrayna sərhədinə təxminən 120-150 minlik qüvvə yerləşdirilib. Ukrayna ordusu mümkün müharibənin ilk günlərində say üstünlüyünə malik olacaq, məlumatda qeyd edilib. Həmçinin xəbərdə ABŞ-ın Ukraynaya 90 ton silah-sursat göndərdiyi, İngiltərənin isə tank əleyhinə müdafiə sistemləri verdiyi bildirilib. Amma döyüş təyyarələri baxımından Rusiyanın havada Ukraynadan üstün olduğu iddia olunub. Ukrayna Türkiyə ilə əməkdaşlıq edərək Rusiyaya qarşı hava üstünlüyünü puallarla kompensasiya olunmağa çalışır. Ukrayna Türkiyənin Suriya, Liviya və Qarabağ müharibələrində istifadə etdiyi 12 ədəd Bayraktar TB2 dronu alıb. Məlumatda vurğulanıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.